Bu yolun uzunluğu təxminən 850 kilometrdir. Onun da 504 kilometri Azərbaycan ərazisindən keçir. Bakı-Bilisi-Kars dəmir yolu Avropanı Asiya ilə birləşdirən ən qısa və etibarlı yoldur. Bu yol vasitəsilə birinci mərhələdə 5 milyon, ondan sonraki mərhələdə 17 milyon, ondan sonra isə daha böyük həcmdə yüklərin daşınması nəzərdə tutulur. Bir sözlə, Bakı-Tbilisi-Kars dəmir yolu Avrasiyanın nəqliyyat xəritəsinin önəmli hissəsinə çevrilir. Bu yolun fəaliyyəti nəticəsində yol boyunca yerləşən ölkələr arasındakı ticarət dövriyyəsi artacaq, qarşılıqlı sərmayə qoyuluşu da artacaq. Bütün bu yoldan istifadə edən ölkələr arasındakı əməkdaşlıq dərinləşəcək, bu yol sabitliyə xidmət göstərəcək, təhlükəsizliyə xidmət göstərəcək. Bu yolun istifadəsi zamanı əminəm ki, turizmin inkişafı da geniş vüsət alacaq, turistlərin sayı artacaq və təbii ki, Bakı-Tbilisi-Kars dəmir yolunun uğurlu fəaliyyəti ölkələrimizin geosiyasi əhəmiyyətini artıracaq və bizim üçün əlavə imkanlar yaradacaqdır. Kararlılığımızın və vizyonumuzun əsəri olan bu proyə hepimizin ortak başarısıdır. İşte bu proje zahmetle, özveriyle, alın teriyle hayata geçildiği için gerçekten çok kıymetlidir. Bakü-Tiflis-Kars Demiryolu projesi az önce de ifade edildi. 1 milyon yolcu ve 6,5 milyon ton yük taşıma kapasitesine sahip olacak. Hattın kapasitesi 2034 yılında ise 3 milyon yolcu 17 milyon ton yüke ulaşacaktır. Değerli misafirler, elbette böyle bir hattın bölgemize getirisi sadece ekonomik olmayacaktır. Proje siyasi olarak barış, güvenlik ve istikrar, sosyal olarak refah getirecek, yük ve insan hareketliliği yanında bilgi hareketliliğiyle de ülkelerimizin beşeri gelişimine de katkı sağlayacaktır.